Allah qeybət edəndə bunun bənzərini ölmüş qardaşının ətini yeməyə bənzədir. Niyə bu təşbihi, niyə bu bənzətməni etmiş? Baxın, qeybət edən insan sənin yanında deyil, düz? Və onun haqqında onun abrının getməsi üçün nələrsə deyirsənsə, o özünü orada müdafiə edə bilmir. O əslində meyyit deyərək Allah Qurandakı ad aparır ölü. Niyə ölü? Çünki ölmüş insanın özünü müdafiə etmə hüququ yoxdur. O ölüb. Sən onun ardıca nə danışsan, olmayanları böhtan kimi də belə söyləsən, o qəbirdən çıxıb özünü nə edə bilmir? Müdafiə edə bilmir. Və ölmüş qardaşının ətini yemə kimidir deyə Peyğəmbərimiz Allahın əmrini çatdırırsa, yəni insan əgər bir insanın qeybətini edirsə, o orada yoxdursa, o orada iştirak etmirsə, artıq özünü müdafiə edə bilmir.